Fizika 2025 birinci qrup, birinci şans qəbul imtahanı suallarının davamına baxırıq. 40-cı sualda difraksiya qəfəsində 1 mm məsafədə 500 cizgi vardır. Qəfəs üzərinə tezliyi 6/10^14 Hz olan monoxromatik işıq düşdükdə spektrdə alınan maksimumların ən böyük tərtibini hesablayın. İşığın sürətini verib 3/10^8 metr/saniyə. Difraksiya qəfəsi üçün maksimumluq şərti D sinus fi bərabərdir K lambda. Və burada spektrin maksimumlarının ən böyük tərtibi. Bu sinusun 90 dərəcəlik qiymətində olur. D bərabər olur K lambda. Yəni sinus fi 1 olur. Və lambdanın da yerinə baxırıq ki, S/n və D-nin yerinə L/n yazsaq, tələb olunan kəmiyyəti tapa bilərik. Sinus fi 1 olduğuna görə qalır D bərabərdir K lambda. D-nin yerinə yazırıq L/n bərabərdir K vur. Lambdanın yerinə S/n düsturlarını yazırıq. Son illərin qəbul imtahanlarında bir neçə ildir daha davamlı olaraq bu tip sualı görürük. Sinus fin başqa qiymətlərində yaxud da elə bir qiymətində bu düstur üçün oxşar məsələlər salınır. Heç yerinə qoyub hesablayırıq. Buradan bizə lazımdır tərtib. Qəfəsin tərtibini K ilə işarə edirik. Olur L/n. K bərabərdir L/n. Bərabərdir. Hesablayaq. Elimiz, yəni qəfəsin n-i 1 mm 10^-3. Tezliyi veribdir 6/10^14. Bölək. İşığın sürəti 3/10^8. Qaldı burada n, yəni 500 cizgi. Bunu da 500. Bərabərdir. Bunları hesablasaq, deməli, yuxarıda olur 6/10^11. Məxrəcdə olur 15/10^10. Və beləcə bölürəm, alıram 4D variantı. 41-ci sualda hansı hissələrdə, yəni verilmiş rəqs hərəkət üçün hansı hissələrdə kinetik enerji artır? Biz bilirik ki, kənar nöqtələrə doğru getdikcə, yəni yerdəyişmə maksimum olduqca x, təcil, yerdəyişmə təcil, qüvvə və y potensial maksimum olur və kinetik enerjisi, sürət, impulsu azalır. Kinetik enerji, sürət, impuls azalır. Amma tarazlıq halına doğru gəldikcə əksinə kinetik, sürət, impuls artır. Bizə kinetik enerjinin artması lazımdırsa, deməli x-in modulun azaldığı hissələr lazımdır. 1 və 3. Cavab A variantı. 42-ci sualda 3 naqilin voltamper xarakteristikası verilmişdir. Naqillərin R1, R2, R3 müqavimətləri arasında hansı münasibət doğrudur? R bərabərdir U/Y asıllığından. Deməli, R-in U ilə düz, I ilə tərs asıllığını qursaq, baxaraq ki, onun ən böyük, I-nin ən kiçik qiyməti nə uyğun? R1-dir. Yəni, müqavimətləri müqayisə etsək, ən böyüyü R1, ən kiçiyi isə R3 olar. Cavab D variantı. Yaxşı, bəs deyə bilərsiniz ki, biz deyirdik ki, naqilin müqaviməti yalnız onun növündən asılıdır. Gərginlikdən və cərəyan şiddətindən asılı deyil. Bəli, elədir. Amma burada 3 müxtəlif naqil verilibdir. Və deməli, bunların bir-birini ilə müqavimətlərini müqayisə edə bilərik. Mən həmişə onu deyirəm ki, eyni bir maddə üçün sərtlik sabit ola bilər, müqavimət sabit ola bilər, kütlə sabit ola bilər. Amma bir neçə müxtəlif maddələr üçün bu kəmiyyətləri müqayisə edə bilərik. 43-cü sualda bizdən təcilin amplitud qiymətini istəyir.